Arzu xanım, xoş gəlmisiniz. Xoş gördük. Arzu Bağırova kimdir? Arzu Bağırova 2 zəhmətkeş valideynin qızı, 4 övlad anası, özünü və missiyasını, öz işini və missiyasını çox gözəl dərk edən bir vətəndaş və təbii ki, Regional Hüquq və İqtisadi Maarifləndirmə İctimai Birliyinin sədri. Sizcə bugün Azərbaycanda iş qadını olmaq necə bir hissdir? Ümumiyyətlə iş qadını deyil, iş insanları üçün dövlətimiz tərəfindən çox böyük şərait yaradılıb ölkəmizdə. Yeni dünyanın reallıqlarına da baxarsaq, iş qurmaq, işi yönətmək, işi böyütmək, yəni bu sahədə o qədər çox bilgilər və geniş bazar var ki, sadəcə çox məlumatlı olmaq lazımdır və doğru yerdən məlumatlanmaq lazımdır. İş qadınına gəlincə isə çətin tərəfləri var, Azərbaycan cəmiyyətimizdə var, amma hər zaman söylədiyim kimi zamanı doğru dəyərləndirərsək və zamandan zaman oğurlamağı bacarırsaq hər şeyə vaxt tapa bilərik. İş insanı deyirik, amma sizcə qadınlar üçün görünməyən sərhədlər yoxdurmu? Ümumiyyətlə insanın özünün sərhədləri olmalıdır hər bir şeyə qarşı, hər bir mövzuda, belə deyim, hər bir şeyə deyil də hər mövzuda bizim sərhədlərimiz qorumalı olduğumuz sərhədlər və ya aça biləcəyimiz geniş sərhədsiz bölgələr, sərhədsiz mövzular, çərçivəli və ya çərçivəsiz işlər bu hər bir insan həyatında olmalıdır. Regional Hüquqi və İqtisadi Maarifləndirmə Birliyi olaraq regionlardakı qadınların sahibkarlıq və hüquqi savadlılıq səviyyəsini necə qiymətləndirirsiniz? Bu son illərə, son bir neçə illərə baxaraq yola çıxarsaq əgər, hal-hazırda regionlardakı qadınlarımızın hər sahədə inkişafını mən çox yüksək qiymətləndirirəm. Bir 10 il əvvələ baxarsaq, regiondakı xanımlarımız, qadınlarımız indi daha məlumatlıdırlar, daha geniş vizyona, daha geniş dünya görüşünə malikdirlər və ən əsası müşahidə elədiyim, araşdırdığım və gördüyüm qədərilə daha çox öyrənməyə açıqdılar və bu da bizi mütləq inkişafa götürəcək. Keçmişdə əsas maneə nə idi? Stereotiplər yoxsa qanunlar? Qadınlarımızı stoplayan, inkişaf etməyə mane olan şeylər, cəmiyyət nə deyərmiydi? Onu qıra bilmişikmi? Çox qırmışıq. Çox qıra bilmişik Zeynəb xanım. Mən belə düşünürəm ki, Azərbaycan qadını hal-hazırda bilik səviyyəsinə görə, dünya görüşünə görə, ümumiyyətlə geniş yelpazədə, yəni yaxşı anlamda açılmağına görə özünü çox inkişaf etdirir. Amma qanunları qınaya bilmərəm də, cəmiyyətimizin çox təəssüf bəzi kəsiminin qoyduğu qadağalarmı deyim və ya maneələrmi deyim və ya Azərbaycan qadınının özünə yaraşdırmadığı və ya özünə layiq bilmədiyi işlərimi deyim yola çıxaraq arxaya baxarsaq geri qaldığımız nüanslar olub. Amma mən indi bunu sevinərək bu yeni illərimiz üçün, son illərimiz üçün deyə bilmirəm. Çünki Azərbaycan insanı, Azərbaycan qadını çox böyük mərhələdən keçir, inkişaf mərhələsindən keçir. Bu inkişaf mərhələsi hər zaman müsbətdirmi? Təbii bunun da yanlış tərəfləri var. Bunu biz bilik səviyyəsində inkişaf mərhələsi olaraq düşünərsək, təbii ki, bu yaxşıdır. Bu ancaq bizim önümüzdə geniş üfüqlər açacaq. Amma bəzi mövzular var ki, biz onu inkişafla səhv salırıq və ya elə düşünürük ki, bunun adı inkişafdır, o bizi bəzən geri sala bilir. Var bu mövzular. Hər şey dörd dörtlükdür desək özümüzü aldadarıq. Təbii ki, boşluqlar var, çatışmayan hələ də işlər var, amma onlar yoluna qoyulacaq bir şeylərdir. Sadəcə doğru maarifləndirmə, doğru örnəklər, bunu doğru propagandasını, təbliğatını apararsaq, mən elə bilirəm ki, yanlış şeylərin faizi çox az olar. Biz azadlıq və inkişaf deyirik. Qadınlar üçün azadlıq istəyirik. Amma bugün TikTokda gördüyümüz canlı yayınlar, bugün qabağımıza çıxan videolar, onlar da inkişafın bir parçasıdırmı, yoxsa inkişafla başqa bir şeyin səhv salındığı bir dövrə gəlmişik? Baxın, çox təəssüf edərək söyləyirəm, bu azadlıq sözünün açmasını biz hələ də aça bilmirik. Mən bir dəfə müsahibələrimin birində də bunu demişdim və bu sosial şəbəkələrdən yola çıxarsaq belə bir şeydim. Çox təəssüf ki, yanlışlarla bərabər doğrular da geniş vüsət alır. Doğrularla bərabər yanlışlar da daha doğrusu sosial şəbəkələrdə geniş vüsət alır. Bunların heç bir stopu yoxdur bu yanlışların. Və böyüyən uşaqlarımız, böyüyən gəncliyimiz o qədər ağıllı olmalıdır. O qədər doğru tərbiyə, doğru yönlənməlidirlər ki, o yanlışları ayıra bilsinlər, doğruları seçə bilsinlər. Təbii hal-hazırda sosial şəbəkələrin önünü ala bilmədiyimizə görə, yəni doğru insanların çıxıb da bu yanlışdır, bu
bu cürə təbliğatı aparılmasın deyilmədiyinə görə təbii qanunlarımız bəzi şeyləri tənzimləyir çox şükür. Amma burada ümid qalır doğru tərbiyəyə, doğru valideynə, doğru müəllimlərin, doğru ünvanlardan alınan tərbiyə nəticəsində ki, böyüyən uşaqlarımız, gənc nəsillərimiz və ya belə deyim, biraz vizyonu dar, dünya görüşü dar olan insanlarımızın o yanlışlardan bəhrələnməməsi lazımdır. 4 övlad anasısınız. Bəs onları bu cür propagandadan necə qoruyursunuz? Mənim 2 övladım artıq böyükdür, evlidirlər. İkisi məktəblidir, belə deyim. Aralarında yaş fərqi böyük olduğuna görə bunu deyirəm. Böyük övladlarımı böyütdüyüm zaman daha çox mühafizəkar yanaşırdım, qorumaq amaclı, belə deyim. Həyatlarına o yanlış bildiklərimi salmamağa, onlardan uzaq tutmağa, onların hətta belə deyim, böyük övladlarımın o yanlışlardan indi təbii tərbiyəmizə uyğun olaraq doğru vətəndaş, doğru insan yetişdirmək yönündə bir ailə olaraq tərbiyəmizdə doğru bildiyimiz şeylərdən yola çıxaraq onları daha çox uzaq tutmağa çalışırdım. Amma mən valideyn olaraq uzaq tutduqda bir ətraf mühit var istər-istəməz. Uşaq böyüdükcə onun formalaşdığı, universitetə ayaq açdığı zaman formalaşdığı bir mühit olur və istər-istəməz artıq o yanlışlardan övladımızın xəbəri olurdu. Kiçik övladlarımı böyütdüyüm zaman mən onlarla bərabər belə deyim, daha çox diskusiyaya yol açırdım. Baxın, bugün belə bir yanlışa rast gəlmişəm. Gəlin bunun yanlış və doğru tərəfini bir müzakirə eləyək. Yəni mənim də bir ana olaraq onlarla bərabər böyütdüyümdə bəlkə də biraz zaman kəsiyi də var idi. Çünki aralarında yaş fərqi biraz çox idi. İlk övladlarımı böyütdüyüm zaman o yanlışlardan uzaq tuturdumsa, kiçik övladlarımı böyütdüyüm zaman onlarla bərabər o yanlışları müzakirəyə yol açırdıq. Fərqli mövzularda, heç fərq etməz. Və ya onların məktəbdə gördüyü, məktəb zamanı məktəbdə gördükləri bir şeyi eşitdikləri zaman gəlin bir bunu müzakirə eləyək, doğru tərəflərinə baxaq, yanlış tərəflərinə baxaq, daha çox irəliyə baxaq, bunun zamanla gətirdiyi yanlışlıqlar nə olacaq. Ona görə də həm zamanə biraz dəyişdikcə istər-istəməz tərbiyə metodlarımız dəyişir və ya tərbiyə metodlarımıza daha fərqli yönlər əlavə edirik. Amma mən düşünürəm ki, ikisi də doğru nəticə verib. İkisi də doğru yanaşmadır. Valideyn olaraq doğru yanaşma götürmüşəm övladlarıma qarşı. Bir valideyn olaraq övladlarınıza çox zaman ayırdığınız bəllidir. Onunla bərabər bir iş qadınısınız, bir həyat yoldaşı, bir ailə qadını. Onların hamısını bir arada necə çatdırırsınız? Biraz öncə söylədiyim kimi, yetər ki, zamanı doğru dəyərləndirəsən. Bugünün işini sabaha saxlamayasan. Bir işi o biri işə qurban verməyəsən. Zamanı doğru böldüyü sürəcə, mən hər zaman bunu demişəm, övladlarıma da deyirəm, hər yerdə də deyirəm. İnsan zamanı doğru dəyərləndirdiyi zaman, yəni doğru şeylərə və doğru zaman ayırdığı zaman hər bir şeyə insanın vaxtı çatır. Hər bir şeyə zaman ayıra bilir və heç bir iş diqqətdən kənarda qalmır, heç bir insan diqqətdən kənarda qalmır, heç bir işdə bir-birinə qurban vermək məcburiyyətində olmursan. Arzu Bağırova güclü qadındır deyə bilərikmi? İnsanın özü haqqında bu söz demək biraz çətin olur, amma yəni yaşım az olmadığına görə, yəni gənc olmadığıma görə 46 yaş həyat yoluma nəzər saldığım zaman düşünürəm, güclü olmasam da az işlərin öhdəsindən gəlməmişəm. Yəni az və doğru işlərin öhdəsindən gələ bilmişəm ki, o da doğru nəticələr verib. Doğru nəticələnib o işlər. Amma daha güclü olarsaq, mən elə bilirəm ki, daha gözəl işlərə imza ata bilərik, daha böyük işlərə imza ata bilərik və təbii insan yerində saymamalıdır. Özünü o intervalla bunu elədim yetərlidir deməməlidir. Harda faydalı ola bilərəm, harda daha gözəl işlərə imza ata bilərəm deyiriksə və ona güc tələb olunursa, demək hələ güclü deyiləm, daha güclü olmalıyıq. Siz Macaristandakı Turan qurultayından tutmuş Ankaradakı mükafatlandırılmaya qədər geniş bir coğrafiyada Türk birliyi üçün çalışırsınız. Sizin üçün Turan bir ideologiyadır, yoxsa gələcəyin iqtisadi və mədəni reallığı? Bu bizim təşkilatımızın fəaliyyət istiqamətlərindən biridir və ən önəmli istiqamətlərimizdən biridir. Türk dünyasının güclənməsi yönündə nə kimi işlərə imza ata bilərik, hansı layihələrə imzamızı qoya bilərik. 8 illik fəaliyyət dönəmimizdə yetəri qədər buna zaman ayırmışıq, bu işlərdə fəal olmağa çalışmışıq. Təbii ki, cənab prezidentimizin söylədiyi söz bizim üçün bir çağırış oldu. Bizim ən böyük ailəmiz Türk dünyası ailəsidir və bir təşkilat olaraq Regional Hüquqi və İqtisadi Maarifləndirmə İctimai Birliyi bu 8 ildə bu işlərə öz imzasını qoyur və bundan sonra da davam edəcəyik biz. Fərqli istiqamətlərdə nə edə bilərik bir vətəndaş cəmiyyətinin üzvü olaraq deyib yola çıxırıq və bu gün də bu işlər davam edir. Əgər Turan olaraq düşünərsək, mən düşünürəm ki, artıq o Turan var. Onun cücərtiləri də var, onun pöhrələri də var. Daha da güclənəcəkmi? Təbii ki, daha da güclənəcək. Hər kəs öz olduğu yerdə
o daşın altına əlini qoyarsa, öz faydasını toxundurarsa, təbii ki, Turan çox böyük yerlərə gəlib çıxacaq. Qloballaşma dövründə milli kimliyi qorumaq çətinləşir. Sizcə biz modernləşirik dərkən öz köklərimizdən uzaqlaşırıqmı, yoxsa köklərimizi müasir dünyaya uyğunlaşdırırıq? Hal-hazırda uzaqlaşmamışıq biz öz köklərimizdən, milli mənəvi dəyərlərimizdən, amma bizi qorxudan nüanslar var bu qloballaşma yönündə, modernləşmə yönündə. Amma nə qədər çox təbliğatını aparsaq, nə qədər çox doğru işlər ortaya qoysaq, böyüyən uşaqlarımıza, gənc nəsillərimizə hər kəs öz olduğu yerdə o milli mənəvi dəyərləri qabartsa, önə çıxartsa və bu bizim milli kimliyimizdir. Hara getməyimizdən asılı olmayaraq, harda olmağımızdan asılı olmayaraq, harda təhsil almağımızdan asılı olmayaraq, biz bu kimliklə önə çıxmalıyıq. Təbliğatını aparsaq, doğru örnəklər, doğru kitablar, doğru layihələr olsa, biz bunu itirmərik. İnanmıram itirək və elə bir xalqıq ki, elə bir yaddaşımız var ki bizim. O qədər güclü soykökə malikik ki, illərlə, əsrlərlə biz bunu yaşatmışıq, ötürmüşük, itirməmişik. Yeni dünya da buna mane ola bilməz. İnanmıram mane olsun. Sosial şəbəkələrdə çox aktivsiniz. Rəqəmsal dünya türk gəncliyini bir-birinə yaxınlaşdırırmı, yoxsa süni bir gündəm yaradaraq onları gerçək mədəniyyətindən uzaqlaşdırır? Buna çalışırıq. Bir təşkilat olaraq işimiz budur. Türk gəncliyi bir-birindən uzaq düşməsin. Ümumiyyətlə Türk dünyası deyəndə xəritəni gözümüzün önünə alarsak, o qədər böyük coğrafiyadır. Yəni biz Türk dünyası olaraq kiçik bir məkanda qalmamışıq. Xəritə gözümüzün önündə dünyanın hər tərəfində türk var. Təbii ki, bunlar birləşərsə, bir ideologiya ətrafında bir olarsa, Türk dünyasının zənginliyi önə çıxardarlarsa, bunu rəqəmsal dünyada, sosial şəbəkələrdə daha çox önə çıxardarlarsa, nəinki daha çox lazımsız qalmaqallara və ya əyləncələrə yer ayırmaqdansa, təbii ki, biz də buna çalışırıq təşkilat olaraq. Yəni bizim təşkilatımızın sosial şəbəkələri, ümumiyyətlə internet resurslarımız buna hesablanır. Bunun üzərindən gedirik. Daha çox insanlarla qucaqlaşmaq, daha çox insanlarla bağlanmaq və təbii ki, dəyərlərimizi hər zaman yüksəyə qaldırmaq. İzləyicilərimizə maraqlıdır. Ən yadda qalan layihəniz nə olub bu yöndə? Türk dünyasının güclənməsi yönündə. Təşkilat olaraq böyük qurultaylarda iştirak etmişik, seminarlarda olmuşuq, konfranslarda iştirak etmişik. Təbii ki, biz də öyrənməyə davam edirik, amma daha çox bizim təşkilatımızın bu istiqamətdə layihəsi Türk dünyasının güclənməsi yönündə dünyanın dörd bir tərəfində olan türk şairlərin, yazıçılarının kitablarını çap etmək, onların təqdimatını keçirtmək və onları təbii ki, yaymaq. Bu istiqamətdə bizim bir çox layihələrimiz olub. Gənclərimizin özlərini inkişaf etdirmək üçün nələr başlamalı olduğundan danışmaq istərdim. Sizcə ilk addım nə olmalıdır? Baxın, elə bir ölkədə, elə bir cəmiyyətdə yaşayırıq ki və elə bir reallığın içərisindəyik ki, insanın özünü inkişaf etdirə bilməməsi hansı yaşda olmağından asılı olmayaraq, ya nə qədər tənbəl olmalıdır, ya nə qədər məsuliyyətsiz olmalıdır o insan ki, özünü inkişaf etdirə bilməsin. Təbii ki, hər normal ailədə böyüyən uşaq çox rahat şəkildə təhsilini ala bilir. Təhsil ala bilmək artıq bu bir addım öndə olmaq deməkdir. Təhsilini aldığı dönəm, orta məktəb dönəmini götürərsək belə deyim, çox gözəl müəllimlərin əlinə mi düşmək deyim, çox gözəl həyat müəllimlərinin olmağımı deyim, çox gözəl valideynlərə mi sahib olmaq deyim və ya insanın özünü dərkindən yola çıxaraq şuurunun dərrakəsinin verdiyi avantajlardan mı deyim. Bu dövrdə, bu zamanədə insanın yenə deyirəm, özünü inkişaf etdirə bilməməsi artıq onun vizyonunun çox dar olmağı anlamına gəlir. Təbii getdiyimiz hər bir yerdə, hər bir layihəmizdə təhsilin vacibliyini dönə-dönə vurğuluyuruq, inkişafın vacibliyini vurğuluyuruq. Amma həyatımızda o qədər çox geniş imkanlar var ki, insan özünü inkişaf etdirə bilməməsi, artıq bilmirəm onun nə qədər dar düşüncəyə malik olmalıdır ki, insan özünü inkişaf etdirə bilməsin. İnkişafımız maddi müstəqilliyimizə nə qədər bağlıdır sizcə? Bu yaş olaraq da dəyişir. İnsanın inkişafının maddi müstəqilliyinə bağlılığı yaş olaraq dəyişir. Bir uşağın maddi müstəqilliyi ola bilməz və ya belə deyim, bir yeni tələbə həyatına atılan bir insanın da maddi müstəqilliyi biraz zəif olar. Hər bir halda valideynindən asılıdır. Amma bu insanın inkişafına mane olan bir şey deyil. Mənim maddi müstəqilliyim yoxdur da və ya biraz gec mi oldu və ya biraz az mı oldu, mən valideynlərimdən asılıyam, mən özümü inkişaf etdirməməliyəm, belə bir şey yoxdur. Biraz gec bir zamana qalıb, özünü iş həyatına atıb, dillər baxımından deyim, təhsil baxımından deyim, özünü gec inkişaf etdirən bir insan varsa, bunu gec eləyirsə onu yalnız alqışlamaq olar. Çünki inkişafın yaşı yoxdur. Sən hər bir yaşda özünü inkişaf elətdirə bilərsən. Almamısan təhsili, gec yaşda almısan, olsun. Yəni o da maneə deyil. İnsanın inkişafı hər zaman, hər yaşda
qəbul olunandır və alqışlanan. Xaricdə təhsil məsələsinə necə yanaşırsınız? Çox gözəl yanaşıram. Niyə də olmasın? Amma biraz öncəki suala qayıdarsaq, böyük övladlarımın təhsilini mən bakalavr təhsilini onlara belə məsləhət gördüm ki, ölkəmizdə alsınlar və onlar böyük övladlarım öz bakalavr təhsilini ölkəmizdə aldılar. Çünki ölkəmizdə də yetəri qədər çox gözəl təhsil verən universitetlər var. Amma kiçik övladlarım artıq xaricdə təhsil düşünürlər onlar. Onların yanaşması biraz başqa cür oldu və mən də mane olmadım. Amma əvvəlki illərə baxarsaq düşünürdüm ki, övladların bakalavr təhsilini ölkəmizdə alıb ikinci təhsil üçün xaricə üst tutsunlar. Amma təbii dediyim kimi biraz şərtlər dəyişir, yanaşmalar dəyişir. Niyə də olmasın? Xaricdə təhsil almaq çox gözəldir, amma önəmli olan odur ki, sən təhsil aldığın istiqamətdə peşəkarlaşmış şəkildə, əgər ölkəmizə dönəcəksənsə də ən gözəl şəkildə işini görəsən, ən faydalı şəkildə işini görəsən. Çox vaxt deyirlər ki, qızım dizimin dibində otursun. Bəs qızını xaricə göndərməyi düşünən valideynlər və ya göndərməkdən çəkinən valideynlərə burada nə demək istərdiniz? Artıq qalıbmı o məsələ? Qalıb. Qalıbsa çox təəssüf. İstər qız olsun, istər oğlan olsun. İlk öncə övladın bir potensialına baxmaq lazımdır. Bilik səviyyəsinə, ağıl səviyyəsinə, nə olsun övladımızda, övladımızı çox istəyə bilərik. Amma bəzən zəif xarakterimi deyim və ya daha çox duyğularını önə çəkən və ya təhsil almaqda, yəni lap belə açıq şəkildə deyim, zəif oxuyan uşaq olur, daha çox yaxşı oxuyan uşaq olur. Yəni bəzi şeylər biraz sığmalıdır da bizim beyin çərçivəmizə. O yanaşmadan yola çıxaraq, ola bilər valideyn düşünə bilər ki, biraz daha böyüsün, daha həyata baxışı dəyişsin, yaşartdıqca istər-istəməz daha təcrübəli olurlar. Ola bilər bakalavr alsın təhsilini ölkəmizdə, sonra ikinci təhsil üçün gedə bilər və ya hər şeyin öhdəsindən gələrsə, hər şeyi doğru şəkildə yoluna qoya bilərsə, çünki özümüzü aldatmayaq. Bəzən xaricə təhsil adı ilə üst tutan uşaqlarımız heç də çox peşəkar şəkildə geri dönmürlər və ya özlərini orada çox gözəl şəkildə inkişaf elətdirə bilmirlər. Xaricdə təhsil o demək deyil ki, orada sehrli çubuq var. İnsanın özü özünə o yatırımı eləməlidir ki, mən zamanımı doğru xərcləməliyəm, biliklərə doğru zaman ayırmalıyam, daha çox öyrənməliyəm, daha çox savadlı olmalıyam, daha çox hansı sahəni seçmişəmsə o sahədə daha çox peşəkar olmalıyam. Yəni biraz bura dar çərçivədən baxa bilmərik. Hər xaricə göndərdiyimiz övlad gözəl şəkildə geri dönür. Xaricdə sehrli çubuq yoxdur. Burada da uşaq inkişaf etdirsə öz biliyini, əməyini ortaya qoymalıdır. Orada da təhsil alırsa eyni şəkildə. Önəmli olan övladlarımızı doğru yönləndirməyi bacarmalıyıq. Sən harda olmağından asılı olmayaraq, hansı peşəyə sahib olmağından asılı olmayaraq, sən bir Azərbaycanlısan və özünü inkişaf elətdirməlisən. Bu biraz da konfor zonamızdan çıxmağa bağlı bir şeydir. Konfor zonanızdan nə qədər intervalla çıxırsınız siz özünüz? Böyütdüyümüz uşaqlar, yalan danışmayacağam, o qədər rahat böyüdürük. Ümumiyyətlə indiki valideynlərin yanaşması da elədir. Çox təəssüf bəzən belə bir misal da var ki, uğur komfort zonadan çıxmır. Komfort zonada uğur əldə etmək mümkün deyil. Yenə dediyim kimi, o qədər çox təbliğat aparmalıyıq, o qədər çox doğru örnəklər qoymalıyıq övladlarımızın önünə. Hər şeyi axarına buraxıb deyir də, əlindən tutub doğru ünvanlarda, doğru yerlərdə, doğru insanlarla o qədər çox iç-içə övlad böyütməliyik ki, yəni zamanı yanlış xərcləyə bilmərik. Elə mənim işim səhər uşaq məktəbə getsin, gəlsin, heç bir şeylə xəbərdar olmayım, heç bir şeylə maraqlanmayım, uşaqla bərabər oxumayım, uşaqla bərabər öyrənməyim. Əgər belə yola çıxmasaq çox çətin olacaq. Amma hər kəs istəyər komfort zonada olsun, hər sahədə, amma bunu əldə eləmək deyilən bir şey var da. Yəni biz bunu əldə eləmək üçün, əgər özümüz əldə eləmişiksə övladlarımız üçün, ən azından övladlarımıza o çətin yolu da bir başa salmalıyıq. Göstərməliyik yeri gələndə. Yeri gələndə tələb etməliyik. Konfor zonası dediyimizdə siz nə anlayırsınız? Çünki hər kəs üçün konfor zonası fərqlidir. Lap kiçik bəsit bir misaldan danışım. Bu dəqiqə böyüyən uşaqlarımızın Azərbaycana baxaqsa, götürəksə, ən çox da paytaxt olaraq düşünürük. Ən böyük uşaqlarımıza verdiyimiz komfort, demək olar ki, bu dəqiqə böyüyən uşaqlarımızın çoxsunun ayrıca otaqları var. Amma biz böyüyəndə elə idi. Çox çətin dönəmdən keçirdi bizi böyüdən valideynlər. Ölkənin vəziyyəti də çətin idi. Birinci Qarabağ müharibəsinin dönəmi idi. Yəni hər evdə böyüyən 3-4 uşağın hərəsinin özünün otağı olacaq deyə bir şey yox. Artıq demək olar Azərbaycanımızda böyüyən uşaqların çoxsunda bu rahat şərait var. Bir kərə bu komfortu uşaqlarımıza verdik.
öz otağı, öz küncü, öz şkafı, öz kitab yeri, öz dərs eləyən yeri. Xatırlayıram biz böyüdüyümüz dövrlərdə bir balaca masamız vardı. Yeməkdə o masada yeyilirdi, dərsdə o masada olunurdu, qonaqda o masada qarşılanırdı. Bizi valideynlərimiz belə böyüdüblər. İkinci bir komfort zona. O qədər çox geyimlərə sahibdilər indiki uşaqlar, əşyalara sahibdilər. Biraz da maddi vəziyyəti yaxşı olan valideynlərin artıq uşaqlarının arzulamağa bir yeri yoxdur. Telefon, kompüter, planşet, sumkası, məktəbə getdiyi zaman istədiyi geyimi, əşyası, dəftəri, kitabı. Hətta mən xatırlayıram biz oxuduğumuz dövrdə bir növ dəftər olurdu. Dəftərin üzü belə bir rəngdə olurdu. Yəni fərqli-fərqli dəftərlər yox idi. Bu qədər indi bazarda fərqli bol çeşid var. Yəni artıq o qədər çox az imkanlı və ya çox imkanlı valideyn olaraq hərə öz imkanları daxilində övladlarımıza o qədər geniş çeşid və komfort sağlayırıq ki, o qədər geniş şəraitlər yaradırıq ki. Yəni bu dövrdə biraz şikayət eləmək bunlardan artıq çox gülüncdür. Çünki hər bir valideyn onu öz övladı üçün yaradır. O komfort zonanı yaradır. Müəyyən yaşa qədər qoruya bilirik telefondan, qadağayla, yolu ilə və ya izah eləmək yolu ilə və ya məsələn müəyyən yaşa qədər mən övladlarıma telefonu mükafat kimi verirdim. Bu dərs tribünü bu qiymətlərlə bitirdiyiniz zaman sərhədsiz telefonunuz olacaq və ya bu həftə bu dildən bu səviyyəni keçsəz telefon limitsiz olacaq. Məcburən artıq bu yollara əl atırdıq. Yəni indi böyüyən uşaqlar bizim böyütdüyümüz uşaqlardan da tez telefon əldə eləyirlər. Məktəblərdə kompüterlə, planşetlə dərs keçilir. Hətta yazı lövhəsi belə artıq təbaşir yoxdur. Siz keçmişdəki çətinliklərdən bəhs etdiniz. Bundan yola çıxaraq sizə sual vermək istəyirəm. Sizi ən çox dəyişən hadisə nə olub? O çətinliklərdən yeni həyat tərzinə keçidiniz harda oldu? Mən dəyişdiyimi düşünmürəm. Çünki bəzən çevrəmdəki insanlar, ya hətta övladlarım olsun, "Mama sən hələ keçmişdə qalmısan" deyə bilirlər mənə. Mən yaxşı yöndə dəyişmək barədə düşünürəm ki, özümü inkişaf elətdirmişəm. Övladlarıma ayaq uydurmağa çalışıram, zamanəyə ayaq uydurmağa çalışıram. Amma mənim divarlarım yenə də divar olaraq qalır. Əgər onu mən 19-20 yaşda özüm üçün hörmüşəmsə ki, bu divar olmalıdır, bu sərhəd olmalıdır, dəyişməyib o, yenə də qalıb elə. Və ya da ki, ola bilər 20 yaşda başqa cürə düşündüyümü indi elə düşünmürəm. Amma günü bu gündə nə edə bilərəmsə, olduğum yerdə, olduğum işimlə hansı inkişafa fayda sağlaya bilərəmsə, onu gənclərlə ayaq uydururam, onların istədiyi cürə oluram. Amma həyatımda deyərsəmsə ki, bu dəyişikliklərə nə səbəb olub? Təbii mən çox şanslı övlad olmuşam. Çox fərqli valideynlərlə böyümüşəm. Yəni məni dar çərçivəyə salan valideynlər olmayıb. Həmişə mənim inkişafımı düşünən və onu qiymətləndirən valideynlərim olub. Çox gözəl müəllimlərim olub. Onlardan faydalanmışam. Çox gözəl çevrəmdə həyat müəllimlərim, dostlarım olub ki, onların keçdiyi həyat yoluna nəzər salanda, onların inkişafını görəndə, onların gəldiyi zirvəni görəndə, təbii o doğru edib, mən də o yolla getməliyəm. Mən də zamanımı doğru xərcləməliyəm deyib öyrənmişəm və günü bu gün də öyrənməyə davam edirəm. Təbii mənim də məktəb dövrümdə öz kumirlərim olurdu. Biraz yaş dövrümümüz keçdikdən sonra başqa kumirlərimiz olurdu. İndi baxırıq dünyadakı insanları, öz ölkəmizdəki insanları görürük. Yəni insan həmişə bir rol modeli olmalıdır. Mütləq gözəl örnəklər vacib. Hal-hazırda rol modeliniz kimdir? Çoxdur fərqli sahələrdə. Bu gün adi bir kitab oxuyuruq, bir yazarın kitabını oxuyuruq. O da bizim üçün bir rol model ola bilər. Amma mən düşünürəm ki, mən çox səmimi olacağam. Mənim hal-hazırda həm bir ana kimi, həm dövlət işlərində verdiyi faydaya baxaraq, gördüyü işləri ölkəmiz adına, vətəndaşlarımız adına mən düşünürəm ki, Azərbaycan qadınını hər birinə soruşarsaq o yola çıxar. Mehriban xanım Əliyeva bizim hər birimiz üçün çox gözəl rol modeldir. Hər bir Azərbaycan qadını üçün. Bir sual da vermək istəyirəm. Gələcək nəsillərimizi rol modeli TikTokda gördükləri fərqli personajların olmasından necə qoruyaq sizcə? Əgər çox bəsit paylaşımlardan yola çıxarsaq, mən inanmıram Azərbaycan gəncliyi o qədər ağıllıdır ki, o TikTokda gördüyünü özünə rol model seçsin. Yəni o yanlışlıqları bəlkə bizim yaşımız bizə əl verir, biz onu görə bilirik. Bəlkə uşaq, gənc uşaq və ya məktəbli bir uşaq onu görməyə bilər, onu sevə bilər, xoşuna gələ bilər, amma doğru buyurursunuz. Çox təəssüf bəzən mənim də önümə çıxır. Bəzən elə balaca az yaşlı qızların rəqs etdiyini görürəm və düşünürəm ki, onu böyüdən ana
lap belə açıq deyəcəm, hansı ağılla aparır övladına, qız övladına bir də o rəqsi öyrənməyə yazdırır və öyrədir. Ondan necə həzz alır, onu necə zövq düşünür, onu necə övladına yaraşdırır. Var, çox təəssüf var, bunları danmayacağam, amma gəncliyimiz çox ağıllıdır, inanmıram. Müəyyən bir zamandır. Mən elə biləm onlar ələnəcək. Süzgəcin gözündən o pislər keçəcək və biz ən yaxşılarla yola çıxacağıq. Eyni şeylərə ümid edirəm sizinlə. Sizə görə planlı həyat yoxsa axarına buraxmaq? Planlı. Hər Çox zaman- şeydə planlı. Hər zaman bir planınız yox, var. Axarı da bəzi mövzularda olmaq lazımdır, amma planlı. Disiplin, nizam-intizam, plan hər zaman insanı bir addım önə aparır. Bakı yoxsa İstanbul? Bakı, sonra İstanbul. İstanbulu çox sevirsiniz. Təbii sevirəm. Amma Bakı doğma şəhəriniz olduğuna görə Bakını seçirsiniz. Risk yoxsa sabitlik? Risksiz olmaz. Sabitlik insanı, monotonluq insanı passivliyə apara bilər. Arada risk lazımdır, mütləq. Liderlik yoxsa komanda oyunçuluğu? Nədə oyunçuluq? Komanda. Komanda oyunçuluğu. Hə. Bunlar bir-birindən ayrılmaz şeylərdir. Tək qalmaq yoxsa yanlış insanlarla olmaq? Yanlış insandan olmaqdansa tək qalmaq. Pul yoxsa azadlıq? Pul deyəcəm. Niyə? Çünki o pulu qazanmaq üçün çox güclü ağıl lazımdır. Çox güclü əmək sərf etmək lazımdır və əməklə zəhmət birləşdiyi zaman, böyük və güclü işlər ortaya çıxartdığın zaman, təbii ki, sən azadlığı da doğru dəyərləndirirsən. Çünki doğru pullar, halal pullar qazanmaq üçün çox böyük zəhmət, çox böyük əmək, çox bilik və ağıl lazımdır və bunlar da heç bir zaman geninə boluna azadlıq istəyən insanın qabında ola bilməz. Uğursuzluq bizim üçün bir dərsdirmi yoxsa son? Yox, son ola bilməz, dərs olmalıdır. Uğursuzluq hər bir insan həyatında ola bilər, amma sayları çox olmalı deyil, davamlı olmalı deyil. Hər dəfə mən uğursuz oluram da bundan nəticə çıxardıram, belə bir şey yoxdur. Bir dəfə uğursuz ola bilərsən, iki dəfə ola bilərsən, demək hardasa bir yanlış var, hardasa bir qeyri-peşəkarlıq var, hardasa sən daha çox biliklər əldə eləməlisən. Yəni bu davamlı ola bilməz, sayı çox ola bilməz. Sayı çox olsa hansı uğursuzluqdur, dəfələrlə olub və bir dəfə, iki dəfə, üç dəfə ola bilər insan həyatında. Sərhəd qoymaq yoxsa uyğunlaşmaq? Bəzi mövzularda qəti sərhəd qoymaq lazımdır, bəzi mövzularda uyğunlaşmaq lazımdır. Mənə qalarsa, mənim həyat təcrübəmə qalarsa, sərhəd qoymaq daha rahatdır. Tənqid yoxsa tərif? Sağlam tənqid gözəl tərifə mütləq gətirəcək. Təcrübə yoxsa təhsil? Təcrübə. O təcrübə də əslində belə deyim, təhsili kənara atmış kimi olmuyor. Siz verdiyiniz suallar o qədər bir-biri ilə bağlı bir şeylərdir ki, yəni biri olmadan o birisini əldə eləmək ya bir tərəfi əyri qalır, natamam qalır ya da tam əldə eləməmiş olursan. Təhsil deyərsəm, 40 yaşına qədər təhsil, mən təhsil alıram deyib də bir yerə gəlib çıxmaq olmaz. Lazımdır. Amma təcrübədən nəticə çıxartmaq, təcrübə ilə yola çıxmaq, əgər təcrübə təhsillə birləşərsə, davam elərsə, orada hansı uğurdan danışmaq olar görün. Hal-hazırda sizi izləyən minlərlə insana təsir edirsiniz. O insana bir mesajınız olsa, nə olar? Hər zaman söyləyirik bunu. Zamanınızı doğru dəyərləndirin, dostlar. Çox önəmlidir bu. Zamanı doğru dəyərləndirmək, hər işi vaxtında edə bilmək, hər kəsə, hər işə doğru zaman ayıra bilmək. Biraz öncə söylədiyim kimi, sonra edərəm də, sonra baxaram, sonra insanı sonraya saxlayır. Zamanı doğru dəyərləndirin. Faydalı işlər görün, faydalı insan olun. Mükəmməl insan demirəm, faydalı insan olaq. Baxın, həyatımız bir hadisədən, bir kəsdən, bir şeydən ibarət deyil. Hər şeyə zaman çatdıraq, doğru işlərə zaman çatdıraq. Hətta bəzən uşaqlarımıza kitab oxumağı məsləhət görürük. Orada da vurğulayıram hər zaman, deyirəm övladlarımıza. Doğru kitablara zaman ayırın, doğru kitablar oxuyun ki, onlar sizin inkişafınıza faydası toxunsun. Son olaraq kitablara toxundunuz. 3 kitab məsləhət görsəniz, hansı kitabları məsləhət görərsiniz? 3 kitab məsləhət görə bilmərəm, saysız-hesabsız kitab məsləhət görə bilərəm. Təbii bu yaş qrupuna görə dəyişəcək. Məsələn, 3-cü, 4-cü sinifdə oxuyan uşağa bir tələbəyə məsləhət gördüyün kitabı görə bilmərsən. Hər yaş qrupunun özünə görə kitabları olur. Təbii ki, oxuya, anlaya, dərk eləyə gəlib bir yerə çıxır. Önəmli olan o məktəb dönəmindən o mütaliəyə, o doğru kitabları oxumağa uşaqları şövq eləyə bilək, uşaqları öyrədə bilək. Evdə valideyn olaraq, məktəbdə müəllim olaraq. Amma düşünürəm gənclərimiz o qədər gözəl kitablarımız var. Oxusunlar hər birini. Dədə Qorqudumuzdan tutun da, Mevlananı, Şəms Təbrizi tutun da, tarixi kitablarımız, hətta mətbəximizlə bağlı. O da bizimdir. Ona da biz sahiblənməliyik. Hər şeydən məlumatlı olmaq, doğru bilmək artıq ona sahiblənmək deməkdir.